Salam dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Xırdalanda Kristal Abşeron bir yaşayış kompleksində yeni mənzilimiz satışa çıxarılıb. Burada yəni həyət yanında olan parkını göstərirəm. Keçək mənzilin daxili hissəsi ilə tanış edeyim sizi. Demək, mənzilin baxışı ideal baxışı var. Düz Heydərli prospektinə baxır. Biz hal-hazırda mənzilin eyvan hissəsində. Kombi görürsünüz, burada qurlaşdırıb qaz sayğacı, kondisioner. Tam əşyalı, kupçalı mənzildir. 45 kvadrat ümumi sahəsi. Daxil oluruq mənzilin yataq otağına. İki otağa düzəlib. Dediyim kimi mərtəbəsi də əla mərtəbədir. 16 mərtəbəli binanın yerləşir 9-cu mərtəbəsində. Əsas giriş qapısını göstərim sizə. Bura gördüyünüz mənzilin əsas giriş qapısıdır. Burada pirxojni şkaf da yığa biləsiniz, yer var. Qaz, su, işıq daimidir. İki sürətli lifti var. Hə, burada sanitar qovşaq. Bütün əşyalar qurlaşdırılıb, hazır mənzildir, gir yaşa mənzili. Keçək